Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov xaricdən Azərbaycana qarşı təbliğat aparan qruplara cavab verib. O, bu barədə Facebookda yazıb. Əli Həsənov bildirib ki, bu və ya digər yad təsirlər şəxsi və ya siyasi uğursuzluqlar üzündən yaranmış hər hansı kin-küdurət hissi azərbaycanlıların öz dövlətinə düşmən kəsilməsi üçün səbəb ola bilməz. Sitat. Bugün dərin təəssüf hissi ilə bildirmək məcburiyyətindəyim ki, Azərbaycan dövlətinə, hakimiyyətə, ayrı-ayrı şəxslərə, o cümlədən şəxsən ölkə prezidentinə və onun köməkçisi kimi mənə qarşı çirkin kampaniya aparan həmin dırnaqarası insanlar nəinki polemika mədəniyyətlərinin olmadığını, həm də tərbiyə və əxlaq normalarından çox-çox uzaq olduqlarını bir daha nümayiş etdirdilər. Sitatın sonu. Əli Həsənov jurnalistlərin qurultayında ifadə etdiyi və bəziləri tərəfindən təhrif olunmuş şəkildə şərh edilən fikirlərə bir daha qayıdıb. Sitat, Azərbaycan dövlətinə və onun simvollarına, hakimiyyət nümayəndələrinə, cəmiyyət üzvlərinə qarşı qeyri-əxlaqi çirkab yağdıranlar, xarici ölkələrin müvafiq orqanları qarşısında xüsusi öhdəlik götürmüş ünsürlərdir. Belələri Azərbaycanın sərhədlərini keçdikdən sonra pasportlarını bəlli dairələrə təhvil verib, xüsusi öhdəliklər götürür və sonra da öz dövlətlərinə qarşı mübarizəyə sövq edilirlər. Əlbəttə, bu fikri xaricdəki bütün soydaşlarımız haqqında söyləmək olmaz. Avropada 100 mindən çox azərbaycanlı məskunlaşıb, onların 15-20 min nəfəri fəaldır və ölkəmizin maraqlarını həmişə müdafiə edir. Hazırda söhbət müxtəlif saxta yollarla Avropada siyasi sığınaca qalmış və anti-Azərbaycan fəaliyyəti ilə məşğul olan 5-10 nəfərdən gedir. Onlar iki əlin barmaqları ilə sayılacaq qədərdir. Mən üzümü məhz onlara tuturam və söyləyirəm. Azərbaycanı söyməklə öz komfortlu yaşayışınızı təmin etmək, IŞİD-in virtual versiyasını yaradaraq vətəninizə qarşı savaş açmaq insanlıq simasını itirmək deməkdir. Düşünürəm ki, cəmiyyətimiz belələrinə sükutla yanaşmamalı, diasporumuz, media nümayəndələrimiz, ictimai fəallarımız seyirçi mövqe tutmamalıdırlar. Sitatın sonu. Əli Həsənov hesab edir ki, məskunlaşdıqları ölkələrdə digər çox milli soydaşlarımıza nümunə götürərək, bu insanlar öz həyatlarını qanunlar və əxlaq normaları çərçivəsində qursalar, Azərbaycandakı qohum əqrəmaları da onlara görə utanmaz, əksinə qürur duyar.